iyun 2010-cu il. Gecə saat 20:30 radələrində Gizir Mübariz İbrahimov iki ordu arasındakı 1 kilometrlik minalanmış sahəni keçir. Ermənistan silahlı qüvvələrini çox sayda əsgər və zabitini gözlənilmədən birinci həmlədə məhv edir. Sonra isə düşmənin öz silahlarını özlərinə qarşı istifadə edərək 5 saat onlarla təkbətək döyüşür. Düşməni ağır itkilərə məruz qoyur. Mübariz İbrahimov səhər saatlarında qeyri-bərabər döyüşdə qəhrəmancasına şəhid olur. Mübarizin atası Ağakərim İbrahimov o günün səhərini belə izah etmişdi. Hadisənin səhəri günü tezdən saat 5-6 arasında mənə zəng gəldi. Soruşdular, oğlunuz evə gəlməyib ki? Hətta bildirdilər ki, çoxlu silah götürüb və ərazidən uzaqlaşıb. Dedim, mən oğlumu tanıyıram, sərhədə tərəf gedin. Sonra da məktubunu tapmışdılar. Mübariz İbrahimovun ölməsinə baxmayaraq, Ermənistan onun cəsədini 141 gün saxlamışdır. İbrahimovun meydi 6 noyabr 2010-cu il tarixdə Ağdam-Bərdə yolunun üzərində işğal altındakı Başqərvənd kəndi yaxınlığında Ermənistan tərəfdən alınmışdır. Cəsədi alan zaman əli qolu bağlı idi. Ermənilər mübarizin dirisindən olduğu kimi ölüsündən də qorxurdular. Mübarizin valideynlərinə yazdığı son məktubun əl yazması. Canım atam və anam, məndən sarı darıxmayın. İnşallah cənnətdə görüşəcəyik. Mənim üçün bol-bol dua edin. Vətənin dar günündə artıq ürəyim dözmür. Allaha xatir bunu etməliyəm. Ən azından ürəyim sərinlik tapar. Şəhid olana dək bu şərəfsizlərin üzərinə gedəcəyəm. Şəhid olsam ağlamayın. Əksinə sevinin ki, o mərtəbəyə yüksəldim. Allaha ibadətlərinizi dəqiq yerinə yetirin. Çoxlu sədəqə verin. Seyid nəvəsi olaraq bunu etməliyəm. Allah böyükdür. Vətən sağ olsun. Oğlunuz mübariz. Haqqınızı halal edin. Noyabrın 7-sində Müdafiə Nazirliyinin Təlim Tədris Mərkəzində keçirilən vida mərasiminə Azərbaycan Prezidenti İlham Əliyev də qatılıb və nitq söyləmişdir. Sonra şəhid Mübariz İbrahimov 2-ci Fəxri Xiyabanda dəfn olunmuşdur.